Salam dəyərli əziz izləyicilərimiz. Binə qəsəbəsində Yaşıl Aptekin yaxınlığında, asfalt yola yaxın, sizin üçün 2 sot yarımda 4 otaqlı belə bir altı qarajı tam küçəmizin üstündə. Küçəmiz də genişdir, 10 metrə küçədir. Dəyərli dostlar, bu hissədə bizim qarajımızdır. Kombi hissəsidir. Görürsünüz, kombi sistemi bura çəkilibdir. Qiymət videomuzun sonunda deyiləcək. Sizdən xahişim, videonun sonuna izləyin. Bu hissədə də köməkçi otaqlar da var, dostlar. Burada belə bir otaqdır. Sonra burada belə bir otaqdır. İç otaqlardır, dostlar, aşağı mərtəbədə. Styaşka beton da verilibdir yerə. Evimizin yuxarı mərtəbəsi 4 otaqdır. 120 kvadratdır. Suyumuzun sayğacı da mövcuddur, dostlar, gördüyünüz kimi. Burada su sayğacı qoyulub. Evimizin yan tərəfidir. Qalxalım, ikinci mərtəbə ilə sizi tanış eləyim. Koridor proyekti evdir. Girişdə belə bir koridorumuz. Burada sağ tərəfdə bizim mətbəximizdir. İşıqlı evdir, dostlar. Qəşəng genişdir, böyükdür. Burada bizim yenə belə bir yataq otağıdır. Aboylar da vurulubdur zövqə görə. Burada bizim ikinci yataq otağımızdır. Bu hissədə bizim üçüncü yataq otağıdır. Və burada bizim sanitar və sanuzelimiz. Təbii ki, aksesuarlar ev yiyəsi tərəfindən qoyulacaq. Burada bizim qonaq otağımızdır, dostlar. Qəşəng genişdir, pataloku hündürdür, 3.5-dir, 3 metr deyəsən belə. Dostlar, evimizin qiyməti 115 min manata deyilir. İnşallah gəldinizdə real alıcı ilə danışıb razılaşma olur. Allah alıcı satanda xeyir versin. Sağ olun, var olun.